Son tarif dəyişikliyindən sonra limitlər 3 qrupa bölünür. 1200, 2500 və 2500 kub metrdən yuxarı. 2021-ci il ərzində 52,5% abonent, təxminən 1.262.820 abonent aşağı limit tarifindən, yəni 1200 kub metrdən istifadə edib. Bu sözləri Azərqaz Təhsilat Birliyinin baş direktoru Ruslan Əliyev açıq qapı aksiyası çərçivəsində media nümayəndələrinin suallarını cavablandırarkən bildirib. Baş direktor qeyd edib ki, 1.443.000 abonent 1200 kub metri keçməyib. Faizlə götürdükdə 47,5% abonent təşkil edir. Burada indi bir məsələ də var ki, ümumi əhali sayıqları ilə götürüləndə bu tariflə gedir. Yəni burada bilirsiniz ki, ilin ortasında tarif dəyişikliyi oldu. Ona görə bu rəqəmlər fərqlidir. 1.262.000 bu formada gedir. Amma bir dənə də rəqəm var ki, bizdə 1.142.413 abonent real, yəni sonuncu tariflə, yəni 1200 kubu keçməyənlərdir. Bu isə 47,5% təşkil edir. Çünki 2021-ci ildə bu rəqəm qarışdı. Bilirsiniz ki, ilin ortasında olduğuna görə bəzi abonentlər hələ ki o tarif ki bizdə 2200 kub idi. Yəni onu işlədənlər belə deyək də bunu işlətmişdi, artıq o tarifdən istifadə etmişdi. O da aşağı tarif hesab olunurdu. Ancaq mətbuat üçün mənə gəlir ki, bu rəqəm daha düzgün olar. Çünki bir hər iki rəqəm statistikasını aparmışıq. Çünki 2022-ci il bu üzrə başlayırıq. 47,5% abonentimiz, 1.142.413 abonent ən aşağı tarifi, yəni keçməmişdir. Yəni 1200 kubu keçməmişdir. Görüş zamanı bir sıra mühüm məsələlərə aydınlıq gətirən Ruslan Əliyev 2021-ci ildə Azərqaz Təhsilat Birliyinin 7,52 milyard kub metr təbii qaz qəbul etdiyini açıqlayıb. Bu da 2020-ci ilə nisbətən 774 milyon kub metr artıq qəbul deməkdir. Yəni çox böyük həzmdir. Biz belə illərlə müqayisədə götürdükdə ən keçənki, əvvəlki illərə nisbətən ən çox ötən illə müqayisədə qaz qəbul olmuşdur. Yəni 774 milyon kub metr. Bundan bölünmələr üzrə deyim ki, bu qazın 5,43 milyardı əhali xətləri üzrə olmuşdur. 2,1 milyardı isə sanayi xətləri üzrə olmuşdur. Ruslan Əliyev kütlə informasiya vasitələri nümayəndələri ilə bərabər vətəndaşların sosial şəbəkələr üzərindən ünvanladıqları sualları da cavablandırıb. Bundan əlavə baş direktor birlik yanında yaradılan ictimai şura üzvlərinin fəaliyyətini yüksək dəyərləndirdiyini bildirərək şura üzvlərinə təşəkkür edib. Həmçinin baş direktor şəffaf və operativ şəkildə çalışmaları üçün Azərqaz Təhsilat Birliyi tərəfindən onlara istənilən şəraitin yaradıldığını bildirib.